Selam hanımlar ve canablar, Radyo Glamour severler. Hoş gördük sizleri, hoş gördük sizleri. Olar oturuyor kafede, biz de su gelir. Onlar otursunlar kafede emin. Akırdan olursa şat gelecek onlara. Bəli, bəli, zərəsiz çıxan biz olacaq. Bəli, gözəl bir gün oturmuşuq öz studiyamızda. Bunu salamlayırıq Radyo Glamour'da. Necəsən Şəmsəddin? Mən yaxşıyam emin, sağ ol, sən necəsən? Sağ ol, mən də yaxşıyam və mən buradan birbaşa öz dinləyicilərimizə çatdırmaq istəyirəm ki, bizim SMS nömrəmiz 3434 və hər daim sizin məktublarınızı, xahişlərinizi gözləyirik. Bəli, 3434 nömrəmiz artıq aktivdir. İstədiyiniz sözləri, ürək sözlərinizi, ismarişləri, iradları yazmasanız olar, bizim nömrəmizi yaza bilərsiniz. Xoşunuza gələn bir mahnı varsa deyə bilərsiniz, biz onu buradan səsləndirəcəyik. Radio Glamour'da. Bəli. Bəli, biz hər gün bir mövzu ilə sizinlə bir yerdə oluruq və biz bugün bir mövzu fikirləşdik və fikirləşdik ki, nə mövzu qoyaq? Al-hazırda elə bir mövzu fikirləşdik ki, hamına aid olan bir mövzu olsun. Bəli, bizim bugünkü mövzumuz hansı mobil operatorlardan istifadə etməkdir? Yəni, kim hansı mobil operatorlar? Bəli, bilirsiniz ki, al-hazırda Azərbaycanda hamı ən azından bir 7 telefon, 7 də olmasa ağını çıxarmayayım, ən azı 2 telefon işlədir. Yəni biz bilmək istəyirik ki, siz hansı mobil operator istifadəçisiniz, hansı əlverişlidir, Baxtel mi, Nar mı, Azercel mi? Bizə zənglərinizi, SMS-lərinizi göndərə bilərsiniz. Aha, deyəsən indicə bir zəng oldu studiyamıza. Bəli, zəngimiz var, bəli, biz ona alo demək istəyirik, bəli, alo. Bəli, buyurun. Alo, salam. Aa, bəli, görürsün xanımlarla, canımlar, bizim ilk zəngimiz, yəni xanımdır, alo deyirik, alo. Alo, salam, necəsiniz? Sağ olun, siz necəsiniz? Mən də yaxşıyam. Xanım, vəziyyətiniz necədir? Yaxşıdır inşallah. Yaxşıdır, yaxşı. Adınızı bilmək olar? Bəli, olar. Mənim adım Fatma Güldür. Ha, xanım, sizə bir sual soruşum. Sizin suçunuz nədir? Mənim suçum yoxdur. Mənim tək suçum var. O da bütün oğlanlara inanmağımdır. Ola bilər, ola bilər. Xanım, səsinizdən nəsə çox gənc bir xanım səsi gəlir. Bilmək olar neçə yaşınız var? Mənim 38 yaşım var, amma mən gənc bir qızam. Gənc qız. Xanım, evlənməmisiniz? Yo, evlənməmişəm indiyə kimi. Xanım, səsiniz o qədər incədir ki, mənə gəl ki, siz çox incə-mincə bir xanımsınız. Bilmək olar neçə kilosuz? Mən incəyəm, amma yəni kilom 98-dir. Xanım, siz yəqin heç nə yemirsiniz də, yeməklə aranız yoxdur. Yo, mən pəhriz tuturam, pəhriz saxlayıram. Pəhriz tutursunuz, o nədir elə, o nə təzə yeməkdir, nə yeməkdir? Yo, o diyetdir də, diyet. Hə, duet saxlayırsınız, duet, çox gözəl. Xanım, bilirsiniz, bizim mövzumuz mobil operatorlardır. Bilmək istəyirik ki, siz hansı mobil operator istifadəçisiniz? Mən əslində 3 mobil operatordan da istifadə edirəm. Yəni, Baxtel, Azercel və Mar. Aha, ol olsun xanıma. Bilmək olar, siz hansı daha çox əlverişlidir? Mənə əslində hamı əlverişlidir. Yəni, cəmaat duas işlədir, mən isə trias işlədirəm. Trias? Trias nədir? Azərbaycanda yoxdur. Qəribə bir şeydir, mən də bunu eşitməmişəm. Bəli, mən də. Ardan olub trias sizə? Triası mən Dubaydan əslində gət etmişəm. Siz özünüz Dubayda qohumlarınız var, yoxsa? Yo, özüm tez-tez gedib gəlirəm ora. 5-ci gündür gəlmişəm. Hə, Dubayda olursunuz. Bəli, bəli. Çox maraqlı, çox maraqlı. Hə, oxşuyur mən. Siz öz nömrənizi... Mənim 3 nömrəm də eynidir, yəni eyni nömrə işlədirəm. Amma kod ayrıdır. Bəli, kod ayrıdır. Siz istəyirsə, yəni sizə nömrəmi verə bilərəm. Hə, nöş olmasın, siz bir nömrəni verin, biz ofisləri sonradan tapacaq. Oldum. Bizim səsləyicilərimizdə siz əlaqə saxlaya bilərsiniz. Bəli, çox maraqlı bir zəngimiz var idi. Həqiqətən çox maraqlı bir zəng idi. Yəni, yəqin ki, Şəmsəddin, biz özümüz yeganə bir radio olduğumuz üçün bizim dinləyicilərimiz də yeganə dinləyicilərdir. Bəli, qeyri-adi dinləyicilər bizə zəng... Bəli, bu arada bizim 34 nömrəmizə bir məktub gəlir. Mən o məktubu səsləndirmək istəyirəm. Buyur, Şəmsəddin. Qax rayonunun İrsu kəndindən Gülbahar nənə bizə yazıb. O bizdən bir mahnı xahiş edir. Kanye West və Katy Perry-dən Et mahnısı. Sağ ol səni Gülbahar nənə. Sağ ol səni Gülbahar nənə. Et mahnısı xahiş edir. Et, nəyə görə et? Et nəyə görə deyim də, çünki İrsular quru eti çox xoşuyurlar. Anladım, anladım. Bəli, qaxaş edirlər ona. Biz əlbəttə Gülbahar nənənin xahişini yerdə qoymayacaq və Katy Perry Kanye West-dən Et mahnısı gəlsin. Gəlsin mahnı. Bəli. Esin Gaz Radyo Glamour 93.9 FM
Mahnı ingiliscə də olsa yəqin burada ətdən söhbət gedir. Bilmirəm nə ətdir, mal ətidir, qoyun ətidir. Ətdə yaman baxılanır. Nəysə. Yəqin mal ətidir. Qayıdaq mövzumuza. Bəli, deyəsən zəngimiz var. Biz o zəngimizə alo demək istəyirəm. Alo. Bəli, buyurun. Alo. Kimlə danışan? Alo. Alo, bəli, eşidirik sizi. Salam oğlum, necəsən? Sağ ol, yaxşıyıq, sağ ol. Siz necəsiniz? Nə var, nə yox? Mən nə yaxşıyam oğlum? Adınızı öyrənmək olar, özünüzü təqdim edin, zəhmət olmasa. Adım Rasimdir. Mənə balıq Rasim deyirlər. Məhz, nəyə görə sizə balıq Rasim deyirlər? Özünüz yəni balıq kimisiniz? Nə yox, ay oğlum, mən balıq kimi. Mən 24 saatin 25-ini suda oluram, suda keçirəm. Ona görə mən balıq Rasim deyirlər. Bəs sizdə suda belə qalmaq çətin olmur sizə? Valla oğul, çətin olur ya, bir bu akullanlar gəlməsə ara bir. Yaxşıdır, səhər dolanırıq bu şeylərin, dəyişimlərin. Özümüzü qoruyun, xayiş edin, özümüzü qoruyun. Qoruyuram, qoruyuram. Sizə bir sual da vermək istəyirəm. Qoruyun. Siz hansı mobil operatordan istifadə edirsiniz? Mən elə mövzuya görə zəng vurmuşum o. Mən özüm Vodafone istifadə edirəm. Nəyə görə məsələ Vodafone? Vodafone birincisi mən vadalasam oğul, vadalasam niyə Vodafone istifadə edirəm? Uyğunluq yəni, hə? Hə, uyğunluqdur. Bir də suyun dibində Vodafone tutur, ona görə mən Vodafone-dan çox istifadə edirəm, suyun dibində o yaxşı tutur. Hə, ola bilər, o da ola bilər və siz... Və oğul, demək istəyirəm ki, sizin radio bizim suyun dibində tutur, sizin radio-na tutur, 109.9 FM. Aha. Burada bütün balıqlar çəkmək olsun. Ən çox balinadır siz sevən. Balinanın dili olsa, deyərdik ki, halal olsun sizin kimi. Balinaya da öz salamlarımızı göndərərsiniz. Bəli, balinaya, harasını deyim ki, o yüksəl balina. Akullalardır siz sevir. Hamı sevir, ilan balıqları. Yox, yəqin o sizin dilinizdən başa düşür. Başa düşürəm, mən onlarla 25 saat onlarla bir yerdə olduğum üçün başa düşürəm. Və mən buradan bir elan eləmək istəyirəm. Aha, eşdirici. Mən özüm rejissoram, rejissor. Ooo, nə gözəl, nə gözəl. Mən təvəl kino çəkinəm. Hansı kino dəvədə? Kinonun adı su dibində quru əski kinosudur. Ooo, çox maraqlı bir adı var. Mən buradan tamaşaçılara, dinləyicilər demək istəyirəm ki, əgər bu kinoda çəkilmək istəyirsinizsə, bizim dənizə başvura bilərsiniz. Aa, başvura bilərik, yəni... Yəni, həqi mənada başvura bilərsiniz, boy verməyin, başvurun, bizə müraciət edin. Olar, mən həmin tanıdığım insanlara onu iki mənada çatdıra bilərəm, yəni başvura bilərəm. Bəli, burada yəni boyu iki məsələdən çox olsun ama xüsusilə aktyonların, yəni maraqlı olsun, gülməli aktyonlar olsun, nəysə. Olar. Buradan buradan mənim kontrolüm qutanır, Vodafon qaçılıyor, nəsə, sağ olun, sağ olun. Oldu, oldu, görüşərik. Bəli, çox qeyradi bir qeyradi dinləyicimiz, Rasim dayı, balıq Rasim. Gülməli adı var, hə? Həqiqətən gülməli bir adı var. Demin, Rasim dayının şərəfinə bir mahnı gəlsin. Bəli, bir mahnı gəlsin və bu mahnının adı nə olacaq? Tuzlusu, Sonar Sarıqabadaydan Tuzlusu mahnısı. Bəli, nəyə görə? Çünki Rasim dayı suyu çox sevir, 25 saat suda olur, 24 saat, 25 necə olursa, nəysə. Çox qəribə. Sonar Sarıqabadaydan Tuzlusu mahnısı gəlsin. Rasim dayı üçün, balıq Rasim. Sizin radyo, radyo klamur. Tuzlu suyu deli dedi, gözüme sor bir ağladı mı hesabı olmaz. İnsanoğlu sever günahı bu. Bəli, biz qayıtlıq can efirimizə. Və bizim studiyamıza məktublar, zənglər gəlməyə davam edir və səs rejissorumuz bizdən xahiş elədi ki, bir məktub var, onu səsləndirin. Bəli, mən oxuyum onu Şəmsəddin. Məktubumuz var, məktub. Səhv eləmirəm, sizə xarici ölkədəndir. Mazambikdəndir, məktub Mazambikdəndir. O, Mazambikdən, hətta. Pedro qardaşımız yazıb bunu. O, hətta Mazambikdən bizə. Pedro qardaşımız. Və o etiraf edir ki, hətta Mazambikdə belə baksel tutur. Wow, o çox qəribə bir etirafdır. Mən də başa düşməni. Bu, biz burada ola-ola tutmur baksel. O seti nətər tapır? Yəqin quyunun içindən çıxarır sədə. Yəqin roamingdən istifadə edir. Və bizdən, roamingdən istifadə edir yəqin. Və bizdən bir mahnı xahiş edib. Mahnının adı Can... Nədir mahnının adı? Kankana. Yo, Can-canadır o. Mənim ingiliscəm biraz güclü olduğu üçün. Sırmı kıy oxudum, nəysə. Nəysə, biz bu mahnını səsləndirəcəyik, onu səsləndirəcəyik. Əlbəttə, Mazambikli Pedro qardaşımız üçün Can-cana mahnısı gəlsin. Siz də durun, oynayın. Bəli, buyurun. Radio Klamor. Ha, ha, ha! Baya, baya. Hop, hey, hop, hey! Hey!
gərgin Mozambiklərində ayaqda oynayırlar. Ha, salamlar Mozambik. Hal-hazırdakı vəziyyətini görmək istəyirəm onlara. Hellolar göndəririk. Hellolar. Hello Mozambik. Hello. Mozambikliyəm, dağlıyam. Və biz bu gözəl mahnı sədalar altında öz efirimizi bağlamaq istəyirik. Bəs sağ olun demək istəyirik, əlvida demək istəyirik. Bəli, amma açırıq. Amma hər halda bir dəfəlik yox. Biz yenə gələn bölümlərimizdə sizinlə olacağıq, siz də bizimlə olun. Bəli, hələlik sağ olun, görüşəcəyik. Sağ olun, görüşənə dək. Özünüzə yaxşı baxın, Radio Glamour'da qalın. 109.9 FM Radio Glamour.